Ailə qurduqdan sonra həyatım dəyişdi, amma yoldaşım paylaşımlara müdaxilə etmir. Hər zaman paylaşımıma diqqət edirəm, o da məni dəstəkləyir. Bu sözləri müğənni Sevda Yahyayeva deyib. Sənətçi sosial şəbəkədən danışıb. Sevda bildirib ki, Instagram paylaşımlarından pul da qazanır. Həyat yoldaşım da sosial şəbəkə istifadəçisidir. Facebook'u daha çox sevir. Bilir ki, Instagram işimə aid olan şəbəkədir. Ona görə də dəstəkləyir. Bu yaxınlarda rəsmi Facebook səhifəm uğurlandı. Rəsmi təsdiqlənmişdi və 314 min izləyicim var idi. Bununla məşğul olurlar, qaytarmağa söz veriblər. Sosial şəbəkə sənin simandır. Burada nə qədər izləyici var. Ona görə də hər zaman nə yayımlayacağıma diqqət etmişəm. Qeyd edək ki, Sevdanın Instagramda 1,6 milyon izləyicisi var.